Azərbaycan Milli Elmlər Akademiyası Mərkəzi Elmi Kitabxanasında Heydər Əliyev və Azərbaycan Dövlətçiliyi Şöbəsinin təşkilatçılığı ilə Heydər Əliyev lektoriyasının növbəti məşğələsi keçirilib. 18 sentyabr Milli Musiqi Gününə həsr edilən Heydər Əliyev və Musiqi Mədəniyyəti adlı lektoriyada Mərkəzi Elmi Kitabxananın baş direktoru Professor Məmməd Əliyev çıxış edərək qədim köklərə dayanan milli musiqimizin gözəl bilicisi olan ümummilli lider, dünya şöhrətli siyasətçi Heydər Əliyevin Azərbaycan musiqisinin inkişafı və beynəlxalq aləmdə tanınması istiqamətində gördüyü işlərdən, musiqişünasların fəaliyyətinin hər zaman yüksək qiymətləndirilməsindən, incəsənətimizin zirvələri fəth etməsi işində əvəzsiz xidmətlərindən danışıb. Qeyd olunub ki, mədəniyyətimizin elə bir sahəsi yoxdur ki, Heydər Əliyev qayğısından bəhrələnməsin. Məhz Heydər Əliyevin diqqəti nəticəsində görkəmli bəstəkarlarımız Qara Qarayev, Fikrət Əmirov, Niyazi və Rəşid Behbudova sosialist əməyi qəhrəmanı fəxri adları verilmişdir. Mövzuda lektoriyanın keçirilməsi təsadüfi deyil. Belə ki, Üzeyir Hacıbəyli sənətinin böyük vurğunu olan Ulu Öndər Heydər Əliyev tərəfindən dahi bəstəkarın doğum gününün musiqi bayramı kimi qeyd edilməsi ənənəsi də məhz bu sahədə görülən işlərin davamı idi. Baş direktor nəzərə çatdırıb ki, rəhbərlik etdiyi kitabxanada ömrünü xalqına həsr etmiş dahi lider Heydər Əliyevin fəaliyyətinin bütün dövrlərini geniş aspektlərdən təhlil edən, həmçinin mədəniyyət və incəsənət sahəsindəki gördüyü əməli işlərdən bəhs edən dəyərli nəşrlər yer almaqdadır. Tədbirdə çıxış edən Heydər Əliyev fondunun nümayəndəsi Zaur Əliyev vurğulayıb ki, dahi lider Heydər Əliyevin qayğısı sayəsində yüksək sənət zirvələri fəth etmiş Azərbaycan milli musiqisi bugün ölkə başçısı İlham Əliyevin diqqət mərkəzindədir. Qeyd olunub ki, Azərbaycanın birinci vitse-prezidenti, UNESCO və SESCO-nun xoşməramlı səfiri Mehriban xanım Əliyevanın rəhbərliyi altında Ulu Öndərin adını nəcib və xeyirxah əməlləri ilə əbədiləşdirən Heydər Əliyev fondu cəmiyyətimizin bütün sahələrində müxtəlif layihələr həyata keçirərək Azərbaycanın inkişafına öz layiqli töhfələrini verir. İşğaldan azad edilmiş Qarabağın mirvarisi sayılan Şuşa şəhərində mədəniyyət abidələrinin bərpası və yenidən qurulması, musiqi irsi və Qarabağ atları cıdır düzündə adlı kompozisiyanın Xarı Bülbül Beynəlxalq Musiqi Festivalının keçirilməsi birbaşa Mehriban xanımın təşəbbüsü ilə Heydər Əliyev fondu tərəfindən icra edilib. Daha sonra Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının Musiqi Tarixi Kafedrasının müdürü, Azərbaycan Respublikasının əməkdar müəllimi Professor Ülviyə İmanovanın mövzu ətrafında geniş məruzəsi dinlənilib. O, Ulu Öndərlə bağlı xatirələrini bölüşərək, mədəniyyəti xalqın böyük sərvəti hesab edən dahi liderin respublikaya rəhbərlik etdiyi dövrlərdə ölkəmizin bütün sahələrində olduğu kimi Azərbaycan xalqının milli mədəniyyətinə, onun tarixi qaynaqlarına həmişə diqqətlə yanaşdığını qeyd edib. Sonra tədbir bədii hissə ilə davam edib. Tədbirdə xalq artisti Gülnaz İsmailova, əməkdar artist Səidə Şərifəliyeva və digər vokalçıların ifasında maraqlı kompozisiyalar dinlənilib. Tədbirdə ümummilli lider Heydər Əliyevin milli musiqimizdə, həmçinin Azərbaycan Mədəniyyəti Dostları Fondunun və UNESCO-nun Muğam Dəstgahları layihəsi çərçivəsində görülən işlərdən, Prezident İlham Əliyevin və birinci xanım Mehriban Əliyevanın Azərbaycan mədəni irsinin qorunması bütün dünyada daha geniş və ən yüksək səviyyədə təbliğindən bəhs edən dəyərli nəşrlərdən ibarət sərgi də nümayiş olunub. Lamiya Orucova, Ramil Əzizov, Fərid Həşimov, Elm TV.